20-ci əsrə belə nəzər yetirsək, 1-ci, 2-ci Dünya müharibəsi, orada da biz rəssamların həm qorxularını, həm həyəcanlarını, bəzən etirazlarını, amma bəzi rəssamların da sırf o müharibəyə baxmadan həyat sevincini görə bilirik. Bu da bizə bir növ o dövrdə tarix kitabları bizə sadəcə məlumat verirsə, incəsənət daha çox insan hisslərini ötürür. Nəyə görə incəsənətlə maraqlanmalıyıq? Birinci onu demək istəyirəm ki, incəsənət bizim mədəni kodumuz adlandırıla bilər. Çünki ta qədim dövrlərdən bəri mağara rəsmlərindən başlayaraq bizim əcdadlarımız, bizdən öncə yaşayan insanlar öz həyatını və ya həyat tərzlərini incəsənət yolu ilə bir növ bizə çatdırır. Məsələn, qaya rəsmlərini nəzər yetirsək, biz orada insan fiqurlarını görürük, rəqs edən insanlar görürük və yaxud ov səhnələri, heyvanlar. Bu da nə deməkdir? Həmin dövrdə yaşayan insanlar öz həyat tərzini məhz bu formada qaya rəsmlərində əks etdirirdilər və beləliklə tarixi araşdırmalarda belə bu bizə kömək eləyir ki, biz onların həyat tərzini tamamilə anlayaq, başa düşək ki, tam olaraq nə edirdilər, necə yaşayırdılar, nələrdən qorxurdular. Oradan başlayaraq, davam eləyərək indiki dövrə qədər də incəsənət bizə sırf tarixi göstərir. Üslubları bir kənara qoyuram və yaxud cərəyanları bir kənara qoyuram. Sadəcə 20-ci əsrə belə nəzər yetirsək, 1-ci, 2-ci Dünya müharibəsi, orada da biz rəssamların həm qorxularını, həm həyəcanlarını, bəzən etirazlarını, amma bəzi rəssamların da sırf o müharibəyə baxmadan həyat sevincini görə bilirik. Bu da bizə bir növ o dövrdə tarix kitabları bizə sadəcə məlumat verirsə, incəsənət daha çox insan hisslərini ötürür. İndiki dövrdə də biz nəzər yetirsək görürük ki, biz qaleriyaları gəzəndə və yaxud hər hansı sərgiləri, muzeyləri gördükdə biz orada əsərlərdə bəzən sadəcə heç bir məna verməyən əsərlər də olur, amma digər tərəfdən də rəssamların yaşadığı qorxuları və dəhşətləri görürük və yaxud həyata qarşı tam fərqli bir baxışını görə bilirik. Misal üçün, hal-hazırda bu dövrdə baş verən müharibələri düşünürəm ki, ən dolğun və hissiyatlı şəkildə bizə məhz sənət əsərləri ötürür. Burada sadəcə tablo üzərində rəsmlər deyil, həm heykəllər, həm tablolar, həm fotoqrafiya, video, performans, sənət, belə deyək, incəsənətin qolları artdıqca bizə çatdırılan məlumat daha da maraqlı və daha da emosiyalarla dolu olur. İncəsənət sahəsində aldığımız biliklər bizim kreativ potensialımıza müsbət təsir eləyir. Hətta kreativliyimizi inkişaf etdirə biləcək ən əsas yönlərdən biri məhz incəsənətdir. Çünki biz incəsənətlə maraqlandıqca, incəsənət tarixini oxuduqca həm daha çox əsər görmüş oluruq. Bununla belə bizim həm zövqümüz formalaşır, zövqümüzdən də əlavə biz daha çox əsər gördükcə düşüncə tərzimiz dəyişir. Bundan əlavə ideyalar baxımından daha kreativ olmağa başlayırıq. Bu da sadəcə rəssamlara və yaxud incəsənət yönündə çalışan insanlara aid deyil. Çünki kreativlik bizə sadəcə incəsənətdə çalışdığımız, incəsənət sahəsində çalışdığımız zaman lazım olmur. Bu həm də bizə digər sahələrdə çalışanda da lazım olur. Məsələn, mühəndislikdə belə bizə kreativ həllər lazım olur və yaxud insanlar hər hansı bir problemi ortadan qaldırmaq üçün artıq məsələyə düz baxmamalıdırlar, fərqli yönlərdən baxmalıdırlar. Üstəlik, texnologiyanın inkişaf etdiyi bir dövrdə insanlar kreativlikləri ilə fərqlənməlidirlər. Bu yöndə də bizə incəsənət tarixi, incəsənətlə maraqlanmaq, qaleriyaları gəzmək, muzeyləri gəzmək çox kömək olur. İncəsənət həm də bizim dünya görüşümüzü formalaşdırır. Çünki incəsənətlə maraqlanaraq, xüsusilə də incəsənət tarixi ilə maraqlanaraq biz ümumi dünya tarixini, fəlsəfəni, mifologiyanı, kulturologiyanı və teologiyanı belə öyrənmiş oluruq. Bundan əlavə siyasətdən belə yaxşı başımız çıxmağa başlayır. Teologiyaya gəldikdə, məsələn, nümunə olaraq sizə deyə bilərəm, Mikelangelonun tanınmış Adəmin yaradılması əsərində biz Bibliyadan bir fraqment görmüş oluruq məsələn və həmin dövrlərdə bu çox istifadə olunan mövzular idi. Çünki sifarişlər əsasən kilsədən gəlirdi və bununla biz məsələn həmin dövrdə həmin regionda nə baş verdiyini daha yaxşı anlamış oluruq, həm siyasi, həm tarixi baxımdan.
Bunları birlikdə toplayıb demək istəyirəm ki, bu sadaladıqlarımı biz artıq incəsənət tarixini öyrənəndən sonra, oxuyandan sonra ən azından məlumatımız olur digər sahələrdən də və istənilən insanların ətrafında, istənilən yerdə danışarkən biz həmin sadəcə incəsənət nümunələrindən yox, həm də fəlsəfədən rahatlıqla mövzu tapa bilirik. İstənilən vaxtı dünya tarixindən danışa bilirik, siyasətdən danışa bilirik. Yəni bunların hamısını birlikdə toplayanda biz başa düşürük ki, nəyə görə incəsənət tarixini və incəsənəti oxumaq və hətta məşğul olmaq bacardığımız qədər çox faydalıdır. Onu da nəzərinizə çatdırmaq istəyirəm ki, incəsənət emosiyalarımıza çox müsbət təsir eləyir və burada sadəcə baxıb incəsənət nümunəsindən zövq almaqdan danışmıram. Məsələn, bir çox rəssamlar var ki, öz narahatlıqlarını, yaşadıkları qorxuları əsərlərə əks etdirib, əsərlərdən bizə hiss elətdirməyə çalışır və onların məqsədi də bəzilərinin məqsədi bunu bəlkə də izləyiciyə çatdırmaq olmasa da, digərlərinin məqsədi sırf bunu izləyiciyə çatdırmaq olub. Və biz o əsərləri analiz elədikcə, onları baxdıqca, rəssamın həyatını oxuduqca empatiya hissimiz güclənir. Çünki biz artıq bir tarixi şəxsiyyətin həyatını anlamış oluruq. Onun yaşadığı narahatlıqları, onun dünya görüşünü anlamış oluruq. Bu da bayaq da dediyim kimi həm dünya görüşü, həm də ki empatiya hissimizə müsbət təsir göstərir. Bundan əlavə emosiyalara qayıtmaq istəyirəm ki, ümumiyyətlə alimlər tərəfindən də sübut olunub ki, insanlar incəsənətlə maraqlandığı zaman stress səviyyəsi ciddi şəkildə aşağı düşür. Və bu sadəcə təsviri incəsənətə aid deyil. Məsələn, musiqi ilə də məşğul olan insanlarda və yaxud şeir yazmaq və yaxud hər hansı bir hekayə yazmaq və incəsənətlə məşğul olmaq, təsviri incəsənətlə məşğul olmaq desək, hər biri bizə sırf emosiyalar baxımından müsbət təsir göstərir. Bura məsələn art terapiyaları da əlavə eləmək olar. Yəni bu boşuna deyil. Art terapiya zamanı insanlar fikirlərindən uzaqlaşıb, ətraf mühitdən, problemlərdən uzaqlaşıb bir müddətliyinə belə olsa, əlləri ilə bir şeylər yaradaraq, düşünərək, fərqli bir şeyləri düşünərək stress səviyyəsini ciddi şəkildə aşağı salmış olurlar və hətta sübut olunub ki, il ərzində incəsənətə 100 saatdan çox zaman ayıran uşaqlar və böyüklər ümumiyyətlə özlərini daha xoşbəxt hiss eləyirlər. Burada məsələnin böyüklərə təsirindən danışırıqsa, incəsənətin böyüklərə təsirindən danışırıqsa, biz emosional baxımdan nəzərdə tuturuq. Çünki mən hal-hazırda dediyim sırf peşəkar formada təsviri incəsənət və yaxud digər incəsənət yönləri ilə maraqlananlar deyil, sırf hobbi olaraq və art terapiya olaraq incəsənətlə maraqlanan insanlardan gedir. Bunu biz digər yaş qruplarına da aid eləyə bilərik əslində. Çünki məsələn emosiyalar baxımından biz körpə yaşlarımızdan artıq fərqli düşünməyə başlayırıq, fərqli emosiyalar hiss edirik və bu müxtəlif yaş qruplarında fərqli formada dəyişilir. Lap körpə yaşlarından artıq uşaqlar əllərinə flomaster, karandaş və yaxud rəngli boya, pastel boyaları aldıqda biz görürük ki, onlar ilk elədikləri şey kağızın üzərinə ətraflarında gördüyü əşyaları, insanları əks etdirməyə çalışırlar. Bu da nə deməkdir? Balacalar öz yaradıcılığı ilə, o təsvir etdiyi rəsmlərlə əslində ətrafı daha yaxşı qavramış olurlar, daha gözəl başa düşmüş olurlar, daha diqqətli olmağa başlayırlar. Buradan valideynlərə demək istəyirəm ki, mümkün qədər hardasa 5 yaşından başlayaraq uşaqlarınızı muzeylərə, sərgi salonlarına, qalereyalara mütləq aparın və orada çalışın ki, uşaqlar sənət əsərləri haqqında məlumat alsın. Başa düşürəm ki, hər valideynin hər hansı bir əsər haqqında məlumatı olmaya bilər. Bu çox normaldır və bunun üçün də valideynlərə tövsiyə etmək istəyirəm ki, muzey bələdçisinə yaxınlaşın və çalışın ki, övladınıza maksimal dərəcədə dolğun əsərlər haqqında məlumat versin. Çünki təcrübə də bunu göstərir ki, bəli, təhsilsiz rəssamlar da dünyaca tanınmışdı, amma digər tərəfdən də çox tanınan rəssamlar var ki, uşaq yaşlarından valideynləri onlara məhz incəsənət sevgisini aşılayıb. Nümunə olaraq Pablo Picasso-nu deyə bilərəm. Uşaq yaşlarından artıq atası da rəssam idi və uşaq yaşlarından həm əsərlər çəkməyə çalışırdı, bir şeylər yaratmağa çalışırdı, həm də muzey və qalereyaları gəzirdi. Bu da öz növbəsində təbii olaraq onun dünya görüşünə və yaradıcılığına müsbət təsir eləmişdi.
Və valideynlərə sırf uşaqları ilə birlikdə muzey gəzməyi sadəcə gələcəkdə rəssam olacaq deyə tövsiyə etmirəm. Yəni öncədən də dediyim kimi bu istənilən sahədə övladları gələcəkdə istənilən sahədə çalışdığı zaman sırf kreativ potensialı və artıq uşaq yaşlarından formalaşmış kreativ potensial onların gələcək həyatına istər-istəməz müsbət təsir eləyəcək. Həm zövqlərini formalaşdıracaq, həm biliklərini artıracaq, həm də kreativ ideyalar yaratmaq üçün onlara köməkçi olacaq. Hal-hazırda ölkəmizdə düşünürəm ki, incəsənətə marağı artırmağa ehtiyac var. Çünki xüsusilə də bu regionlara aiddir. Məsələn, əgər Bakıda bizim qalereyaları gəzmək kimi, muzeyləri gəzmək kimi əlimizdə fürsət varsa, rayonlarda bu fürsət olduqca azdır və insanlarda maraq yaratmaq lazımdır. Çünki əgər Bakıdakı muzeylərdə ziyarətçi sayı çox olursa, regionlarda bu heç də elə deyil. Bundan əlavə regionlarda festivalların, simpoziumların, sərgilərin keçirilməyinə daha çox ehtiyac var deyə düşünürəm. Məsələn, Türkiyəni nümunə gətirə bilərəm. Hər hansı sahibkarlar və ya investorlar öz sahələrində və hətta öz bağlarında belə simpoziumlar keçirdirlər, rəssamları dəvət edirlər xarici ölkələrdən və yaxud öz ölkələrindən və bunlar əsasən regionlarda baş verir. Bununla da rəssamlar gəlirlər, həm işləyirlər, həm orada yaşayırlar bir müddət, deyək ki, 1 həftə qədər və yaxud daha çox. Yaşadıkları dövrdə də, orada olduqları dövrdə də əsərlər yaradırlar. Və burada investor nə qazanır? Buna investisiya edərək əgər rəssamların o xərclərini, orada yaşamağını qarşılayırsa, rəssamlar bunun qarşılığında ona əsərlər verirlər və daha sonra o əsərləri sataraq, yəni investor belə deyək, buraxdığı bütün pulu geri qaytarmış olur və artıqlamasıca qaytarmış olur. Çünki həmin rəssamlar ona sənət əsərləri verirlər və o sənət əsərləri daha sonra satılır. Eyni formada bizim ölkədə də regionlarda daha çox simpoziumlar, festivallar, sərgilər keçirilsə, insanlarda maraq daha çox olar və incəsənətə artıq qəribə bir şey kimi yox, artıq maraqlı və hər gün, bəlkə də hər gün olmasın, hər həftə rayonda baş verən yeni bir yenilik kimi, bir maraqlı bir hadisə kimi yanaşılsa, istər-istəməz insanlar artıq daha çox maraq göstərmiş olacaqlar və daha çox sevəcəklər incəsənəti. Digər bir məsələyə toxunmaq istəyirəm, o da təhsil məsələsidir. Biz artıq universitetdə oxuyan zaman tələbələrdə sırf o dövrdə maksimal dərəcədə məlumatı qavramaq və məlumatı almaq, bundan əlavə eksperimentlər etmək, yeni bir şeylər yoxlamaq kimi bir potensial olur. Həmin potensialdan məhz universitet yaşlarında artıq istifadə etmələri üçün onları təşviq etmək lazımdır. Burada yük düşür birbaşa müəllimlərin üzərinə və yaxud oxuduqları müəssisənin rəhbərliyinin üzərinə amma belə deyə bilərəm, sırf bu addımları atmaqla biz əmin ola bilərik ki, növbəti nəsil daha kreativ, daha gözəl ideyalarla gələcək və biz möhtəşəm incəsənət nümayəndələri yetişdirmiş olacağıq.